İşçinin günahı olmadan hər hansı bir fasilə yaranarsa, həmin müddət üçün əmək haqqının ödənilməsi Azərbaycan qanunvericiliyində nəzərdə tutulub. Xəbər veririk ki, bunu təhsil naziri Ceyhun Bayramov AzTV-nin efirində koronavirus təhlükəsi ilə bağlı tədrisi dayandıran bütün təhsil müəssisələrində çalışan işçilərə bu müddət ərzində əmək haqqlarının ödənilməsi qaydasından danışarkən deyib. Bizim insanların əmək haqqlarının vaxtlı-vaxtında hesablanması və ödənilməsi hər zaman ölkə başçısı tərəfindən bütün qurumların qarşısında qoyulan ən ümumdə məsələdir. Ona görə də hesab edirəm ki, əmək haqqlarının vaxtı-vaxtında hesablanması və ödənilməsi ilə bağlı heç bir problem olmayacaq. Həm hesablanacaq, həm də vaxtında ödəniləcək, deyə Təhsil Naziri bildirib.